Müəlliflə tanışlıq. Mircəlal Paşayev. Mircəlal müəllim xeyirxah işlər görməkdən xüsusi zövq alırdı. O deyərdi ki, insan gərək bu dünyada yalnız özü üçün yaşamasın, başqalarına da yaşamağa kömək etsin. İnsanlara təmənnasız yaxşılıqlar etməklə, ətrafdakılara xoşbəxtlik arzulamaqla özün də xoşbəxt olarsan. Bu yüksək mənəvi dəyərlərin müqəddəs Məhəmməd Peyğəmbərimizin tövsiyəsi olduğunu xatırladırdı. Mən ömrüm boyu insanlara əlimdən gələn yaxşılıqları etmişəm. Bir çox vəzifəli şəxslərlə münasibətlərimin yaxşı olmasından istifadə edərək, neçə-neçə kasıb, lakin istedadlı şair və yazıcı ailələrinin mənzil almasına kömək eləmişəm. İşə düzələ bilməyənlərin işə düzəlməsinə kömək eləmişəm. İstedadlı gənc şairlərin şeir kitablarının nəşr olunmasına da yardım eləmişəm. Hər dəfə mənə minnətdarlıq edərkən deyirəm ki, həyatda sən də çalış, başqa imkansız insanlara arxa ol. Ehtiyacı olanlara kömək elə, onda həyat daha mənalı, xoşbəxt və gözəl olar. Vaqif Həsədovdan.